Söğütler başına yanda, sana mən yarımı deyanda. Söğütler başına yanda, sana mən yarımı deyanda. Sanaram dünya mənimdir, əlinə əlimi deyanda. Sanaram dünya mənimdir, əlinə aşık etme cefala, mene gel eyle vefala, aşık etme cefala. Bir üşütme keşti kalbimde, üzünü tutmuştu muhafaza. O denize baktım ben o gözlere, dinme istedim, dine bilmedim, dine bilmedim. Ay beri bak, beri bak, kumar gözden yaş gelen. Ay beri bak, beri bak, kumar gözden.
İki könül bir olsa kimin ona sözü var? Qarabağın düzü var, düzlərində buzu var. İki könül bir olsa kimin ona sözü var? Vay gülüm gəlsin ay nənə, vay yarım gəlsin ay nənə, qapıda duran oğlana rəhmin gəlsin ay nənə. Vay gülüm gəlsin ay nənə, vay yarım gəlsin ay nənə, qapıda duran oğlana rəhmin gəlsin ay nənə. Elçin Həşimov, Kaman İfasımız, Elnur Əhmədov, hər birinizə minnətdaram edirəm. Allah xoşbəxt eləsin. Var olun, çox sağ olun. Allah sizi qorusun. Sağ olun, Allah sizi var eləsin. Təşəkkür edirəm. Toy əzəl xalqımın gözəl adəti. Yüz ilin, min ilin bəzəyidir toy. Toy iki dünyanın ömür vəhdəti. Bəşər tarixinin özəyidir toy. Hidayət qardaşımız, İsa qardaşımız gəlsin bura. Bəyimizin qardaşları. Əzizim daşa düşər. Qar yağar, daşa düşər. Qardaşın müşkilişi yenə qardaşa düşər. Ad üstündə adım var. Dam üstündə damım var. Gəl qapımı aç qardaş, desinlər adamım var. Ə, qardaş şişmiş kimidir. Cibə düşmüş kimidir.
kardeşi olmayanlar bu evden küsmüş kimidir. Bir kuş uçur ağdaşdan, haber verir kardeşdan. Dönsə bacı bacıdan, dönməz kardeş kardeşdan. Allah Teala bu kardeşleri korusun. Bir kəlmə ürək sözü deyin. Dostlar, bu kardeşlerin bir hədiyəsi var bəyimizə, gəlimizə. Amma hədiyədən sözünüz varsa təbrik edin. Burada, burada. Biz hədiyəmizlə sözümüzü deyək. Hədiyəmiz bizim sözümüz olsun. Təbrik edirəm qardaşımı. Əla. Buyur, bu kürmədə təbrik. Əla. Yallah hey. Hə, yallah hey. Bugün ruzili, bərəkətli diyardan, doğma diyardan, Ordubaddan gələn dostlarımız var. Mən onların hamısını İlham müəllimin adından atəşli salamlayıram. Və istəyirəm ki, elə ağsaqqallarını bura dəvət edeyim. Gəldim yenə görüşünə, Ordubadım. Həyatımın sevgi payı, toybusatım. Dağlarının zirvəsi tək ucalığım, Ordubadım. Gənclik çağım, uşaqlığım. Gəldim yenə görüşünə bir anam tək. Məni sənlə bağlayıbdır arzu, istək.
ormanların, bahçaların çiçek. Ey diyarım, güzel yurdum, incim, tacım, ordubadım, cavanlığım, kocalığım. Cilan çayı bir kəmərdir şux belində, gəmi qayan bir zirvədir çənt elində, gözəllik var, incəlik var saf dilində, o yerlərdə laləzadır hər diyarım, ordubadım, qocalığım, ahıl çağım. Bugün ordubaddan ahıllar, qocalar, el aqsaqalları təşrif buyurublar və dərin etiramla mən istəyirəm o aqsaqalları bura dəvət edim. Çeşmələr tək coşuram, şən nəğmələr qoşuram, qartal kimi uçuram dağların zirvəsində, ordubada gələndə. Gözəllər ay parçası, mələklər ay libası, gördüm yazın filçası, sərgi salıb çəməndə, ordubada gələndə. O dağda bir meşə var, yanında bənövşə var, bir günəşli cuşə var bizim ana vətəndə, şəfəqə bələnərəm, ordubada gələndə. Eşk olsun. Xudu müəllim, yaxınlaşın, el aqsaqqalları. Aziz qonaqlar, hörmətli dostlar, bugün doğrudan da gözəl günlərdən biridir. Bugün bu münasibətlə mən bura yığışan bütün qonaqlarımızı toy sahibi adından şəxsən bir aqsaqqal kimi öz adımdan təbrik edirəm. Onlara xoş gəldin deyirəm. Allahdan arz edirəm ki, onların da evlərində toy büsət olsun. Evlat toyu, nəvə nətsə toyu görsünlər. Biz bura yığışmaqda bugün bir ailənin təməlini qoyuruq. Bizim də məqsədimiz odur ki, bu ailəyə öz xeyir duamızı verək. Mən bu münasibətlə mənim balam Kürşət bəyi, onun ömürgün yoldaşını ürəkdən təbrik edirəm. Onlara can sağlığı, ailə xoşbəxtliyi arz edirəm. Ömürlərinin axırına kimi min, bir yastıqda qocalsınlar. Vətənimiz, xalqımız üçün layiqli evlətlər yetirsinlər. Mənim balam Əziz Gülşah, sən bilirsən ki, mən sənin nəvələrimdən seçmirəm. Səni belə ürəkdən təbrik edirəm. Bizim ailədə hamı səni çox istəyir. Ona görə ki, öz hərəkətləri ilə, öz davranışı ilə sən bunu qazanmışsan. Səndə olan ürək, səndə olan o məhəbbət hamını sənə qarşı